Qəbələdə pivə və sərinləşdirici içkilərin istehsalı zavodunun qurulmasına dair birgə iştirak müqaviləsi imzalanıb. Bu barədə İqtisadiyyat Nazirliyindən məlumat verilib. Bildirilib ki, İqtisadiyyat Naziri Mikayel Cabbarov Gürcüstanın Georgian Beer Company LLC şirkətinin nümayəndələri Sezar Çörçelli, Şalva Çörçelli və Qaça Darçaşvili ilə görüşüb. İki tərəflə əməkdaşlığın inkişaf perspektivləri barədə müzakirələr aparılıb. Görüş çərçivəsində Azərbaycan İnvestisiya Şirkəti Açıq Səhmdar Cəmiyyəti və Gürcüstan Georgian Beer Company LTD şirkətinin təsisçisi arasında Qəbələ rayonunda qabaqcıl beynəlxalq texnologiyalara əsaslanan lisenziyalı premium pivə markalarının, yerli brend pivəsini və sərinləşdirici içkilərin istehsalı üzrə yeni zavodun qurulmasına dair birgə iştirak müqaviləsi imzalanıb. Rəqabət qabiliyyətli məhsul istehsalı ilə ixrac imkanlarının genişləndirilməsinə xidmət edəcək zavodda illik 140 milyon litr istehsal gücünün və 300-ə yaxın yeni iş yerinin yaradılması nəzərdə tutulur.